Göğüskürə yuxarı tənəffüs yollarının iltihabı və tutmaya bənzər spazmatik öskürəklə müşahidə olunan kəskin infeksiyon xəstəlikdir. Xəstəliyə daha çox 5 yaşa qədər peyvənd olunmamış uşaqlar yoluxur. Mövzu ilə bağlı Səhiyyə Televiziyasının xəbərlərinə pediatr Səadət Əzimova müsahibə verib. Uşaqlar arasında son dönemlerdə valideynləri də narahat edən, xüsusən anaların çox kabusuna çevrilən göğüskürək xəstəliyi yayılmışdır. Uşaqlarda xüsusən 1 yaş, 5-7 yaş arası uşaqlarda, xüsusən peyvənd almayan uşaqlarda xəstəlik daha təhlükəli formada, daha biraz ağır formada keçir. Bu uşaqlarda arda olan öskürək tutmaları spazmatik şəkildə deməli başlayır, davam edir. Temperatur olmur uşaqlarda, hipertermiya olmur virus infeksiyalarına fərqli olaraq və öskürək tutmalarının sonunda qatı bir şəffaf bəlğəmin ifraz olunması, sonra reprizlərin olması, spazmatik öskürək tutmalarından sonra bu üçlü triada, yəni göğüskürəyin əsas əlamətlərindəndir. Ona görə də biz valideynlərə bir marifləndirici mesajımız olsun deyə profilaktik peyvəndləri uşağa vaxtı-vaxtında hər ay mərhələli şəkildə olunmasını tövsiyə edərdik. 2, 3, 4, 18 aylığında, yəni hansı peyvəndlər uşağın yaşına uyğundursa, heç bir tibbi əks göstəriş yoxdursa, onda peyvəndlərindən imtina səbəbsiz yerə olunmasın. Çünki uşaqların, hətta 1 yaşına kimi uşaqlarda göğüs-kürəyin fəsadları, apnoe tutmaları, hətta oğulların həyatı üçün təhlükə yarada bilən bir ağır fəsadlara gətirib çıxara bilər. Pediatr bildirib ki, hər bir xəstələnmiş uşaq 25 gün ərzində təcrid olunmasa, digər uşaqları da yoluxdura bilər, xüsusilə göğüskürə keçirməyən, peyvənd olmayanları. Belə uşaqlar xəstə ilə ilkin təmasda olubsa, 14 gün karantin rejimində qalmalıdırlar.